Özüm də təəccüb qalmışam ki, ilahi, bu nədir? Mən çox böyük təəssürat aldım, böyük bir zövq aldım sizdən. Əzizinəm Qarabağ, yar köksümü ara, bax. Gözlə məni, gələcəm, qurban olum Qarabağ. Mənim ən çox sevdiyim bir Azərbaycanlı şairi var. Təbrizdə yaşayır, İranın Təbriz şəhərində, Nəsrullah Kişizadə. Onun gözəl bir şeiri var, o şeiri mənim qanıma həkk olub. Onu mən demək istəyərdim, icazə versəydiniz. Çamanın götürüb gedən ay ovçu. Çamanın götürüb gedən ay ovçu. Amandır, ala göz ceyrana dəymə. Yaltaqca fırlanan, hərrənən tülkünü öldür. Heyrətlə qışqıran aslana dəymə. Ağlayır vətənim, sızlayır yaman. Köksündə yara var, başında duman. Tutaydım gülləni, deyəydim dayan. Bat sinəmə, Qarabağa dəymə. Allah Teala Qarabağı sizə qismət eləsin, bizə qismət eləsin. Bu cavanlar gün o gün olsun Qarabağda, ataların, babalarının gördüyü işlər davam eləsinlər, çiçəkləndirsinlər. Şəki, Şirvan, mən özüm Şirvanlı olsam da Qarabağlarla çiyin-çiyinə. Allah Teala hamıza Qarabağı qismət eləsin. Qurban olum o torfağa mən. Onu yaradan insanlara, cavanlara, kişilərə, xanımlarına, zənənlərinə, ağsaqqalı, ağbirçəklərinə. Qaydacaq o gün. Qardaş, sağ ol. Yayda Qarabağın seyrinə çıxsan, deryayda Qarabağın seyrinə çıxsam, şada bir qana qalmasam olur. Thank you.
Eldən uzaq düşən ay elə olurlar. Barı hərdən-hərdən gəzməyə gəlin. Yaşın libasını giyəndə dağlar, döşündən qərənfil üzməyə gəlin. Ay Rafael müəllim, gəlin qoy sevinsin balacalar da. Görün nələr var toyda, busatda. Bir el havasına qara zurnada sındıra-sındıra süzməyə gəlin. Olmasa ildə bir dəfə gəlin baş çəkin bizim kətlərə, nənəmiz babamız gəzən yerlərə, aydınlıq çılçıraq düzməyə gəlin. Cənnətdir ay bala, güllü çiçəkli. Qarabağ cənnətdir ay balam, güllü çiçəkli. Bir bahar fəslində Qarabağda dağlara baxıram, susam ağlayır. Kəlbəcər başına qara bağlayır. Laçın sinəsini çarpaz dağlayır. Soruşma, qardaşım, haralıyam mən. Tərpətmə qəlbimi, yaralıyam mən. Gözəl ağdam yerlə yesan olubdu. Görən deməz, orada insan olubdu. Ay Rafael müəllim, Fəxrəddin müəllim, Cəbrail, Füzuli, şan-şan olubdu. Soruşma müəllim, haralıyam mən. Qurban olaram ey, tərpətmə qəlbimi, yaralıyam mən. Keçəndə yanlar o yandan bəri cəh-cəh qurar bu qəndiləri, bülbül yeyləyər lal qarabağda, yayam alayım. Ömrümlə gülümlə keçən Allah, bəlkə kömrək qarabağda. Keçən Allah, bəlkə köprək Qarabağdadır. Həcər dəyən əhdinə tavanlar, halal duz çörək Qarabağdadır, ay balam. Dağların
ruhuna hopuf qayalar. Ay Nofəl ildırım zərbindən qopuf qayalar. Sirvədə öz yerini tapıb qayalar. Kərəmdir, yanında lələsi gəlir. Mənim də xoşuma beləsi gəlir. Qartal gördüm qanadımdan yaralı. Ana gördüm balasından aralı. Meşəbəyi xilas edib maralı. Əlində balaca tələsi gəlir. Mənim də xoşuma beləsi gəlir. Ay Gərxanım, nə cənnəti tərifin anın. Hər yanı gülüstandır Azərbaycanın. Adamın elə bu yerdə qalması gəlir. Adamın elə bu yerdə ölməsi gəlir. Ay dostlar, mənim də xoşuma beləsi gəlir. Eşq olsun, var olun. Gəl gəzək bu yer belə yer hanı. Gəl gəzək bu yer balam belə yer hanı. Axtarsan tapmazsan özü dünya. Ər aşıq dolaşsa da bütün dünyanı bilin külək qarabağdadır. Hatırla yasa, hatırla yasa.